Bugünkü qonağımız Milli Məclisin deputatı Erkin Qədirli. Rubrikamızın adı Hər deputata bir sual. Erkin müəllim, bəy, sizə necə rahatdır? Sizə də necə rahatdır deyə bilərəm. Sual budur. Mənə Milli Məclisdə oturan bir nəfər deputatın adını çəkin, hansı ki həqiqətən də xalqın səsini qazanıb və Milli Məclisdə oturur. Valla ona hiç özüm haqqımda da deyə bilmirəm. Çünki demokratik seçki olsa, onda əminliklə demək olardı. Amma demokratik seçki yoxdur axı bizdə. Təşəkkür. Qonağımız Milli Məclisin deputatı Erkin Qədirli idi.